Müdafiə Nazirliyi Vətən müharibəsində şəhid olmuş hərbi qulluqçuların yeni siyahısını açıqlayıb. Nazirlikdən Reallıq TV-yə bildirilib ki, Azərbaycan Respublikası Silahlı Qüvvələrinin Vətən müharibəsində şəhid olmuş hərbi qulluqçularından oktyabrın 21-nədək dəfn edilən 2908 nəfərin, eləcə də itkin düşmüş hesab olunan 6 nəfərin fotoşəkilləri, adları, soyadları, hərbi rütbəsi və doğum tarixi haqqında məlumat təqdim olunub. Qeyd edək ki, itkin düşmüş hesab olunan hərbi qulluqçuların tapılması və identifikasiyası üzrə işlər davam etdirilir. Reallıq TV itkin düşmüş hərbiçilərin adlarını təqdim edir. Leytinant Vəlizadə İbrahim Səmədoğlu, Maxi Əskər Mehdiyev Asim Yaqubovlu, Əskərlər Feyzullayev Aydın Zakiroğlu, Qədirli Elnur Rəcəboğlu, Salamov Qorxmaz Bayramoğlu və Səfərli Xəqani İlqaroğlu. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Şəhidlərimizin ruhu qarşısında baş əyirik.